Allah bizi xanımlarımızdan, ərlərimizdən və övladlarımızdan gözlənilməyən və layiq olmadığımız bir hədiyyə verib. Hansı ki, bizi ağladacaq dərəcədə xoşbəxt edir. Bilirsinizmi bu nə deməkdir? Bu sizi o qədər xoşbəxt edir ki, sevincdən ağlamaq istəyirsiniz. Övladlarımızın Qur'anı əzbərdən sevərək oxuduğunu görürsüz və bu sizi o qədər xoşbəxt edir ki, siz ağlamaq istəyirsiniz. Və ya xanımınızın övladınıza necə qayğı göstərdiyini görürsüz və bu sizi o qədər xoşbəxt edir ki, siz ağlamaq istəyirsiniz. Ərinizin övladlarınızı sübh namazı üçün oyatdığını, məscidə apardığını görürsüz və bu sizi o qədər xoşbəxt edir ki, ağlamaq istəyirsiniz. Ərlər ağlayır, xanımlar ağlayır. Amma onlar başqa səbəblərə görə ağlamırlar. Onlar xoşbəxt olduqları üçün ağlayırlar. Yəni biz ailəmizlə o qədər xoşbəxt olmaq istəyirik ki, Allaha bu xoşbəxtliyin gətirəcəyi göz yaşları üçün yalvarırıq. Bəs biz bunu necə edəcəyik? Hər gün evə gedirsən və xanımınla dalaşırsan. Xanımın sənə niyə gec gəldiyini soruşur. Sən isə niyə həmişə bunu soruşursan? Pəncərədən çola bax, tıxac olduğunu görmürsənmi deyirsən? Sən əsəbləşirsən və övladına baxırsan. Nə edirsən? Niyə oyuncaqla oynayırsan? Sən niyə xoşbəxt görünürsən? Biz bu evdə xoşbəxtliyə yer vermirik. Niyə ev tapşırıqlarınla məşğul olmursan? Uşaqsa ev tapşırığım yoxdur deyir. Nə? Niyə yoxdur? Mənlə incə sənin məktəbinə şikayət edəcəm. Aramızda məsciddə namaz qılmaq üçün gedən insanlar var. Namaz insana rahatlıq verməlidir. Namaz insanı sakitləşdirməlidir. Amma siz namazdan sonra evə gedirsiniz və bir tufana dönürsünüz. Uşaqlar yatağın altına gizlənir, yoldaşınız telefonu söndürür. Siz ailənizin qorxu səbəbi olmamalısınız. Siz onların əyləncə və sevinç səbəbi olmalısınız. Övladlarınız sizi sevməlidir. Siz evə gəldikdə üstünüzə qaçmalı və sizi qucaqlamalıdırlar. Bu sizin övladınızla qurmalı olduğunuz münasibətdir. 20, 30, 40 il əvvəl valideynlik fərqli idi. Siz övladınız üzərində yalnız hakim ola bilməzsiniz. Siz övladınıza eyni zamanda həm dost, həm də hakim olmalısınız. 20-30 il öncə atalar övladları ilə dost deyildilər. Onlar sadəcə evdə hakim idilər. O vaxt uşaqlar atanın belindən vurub, gəl basketbol və ya futbol oynamağa gedək deyə bilməzdilər. Bu 20-30 il əvvəl idi. İndi isə biz həqiqəti qəbul etməliyik. Bizim övladlarımız belə etmir və etməyəcək də. Biz artıq 2019-cu ildə yaşayırıq. Bizim övladlarımız hər gün bir çox şeyə məruz qalırlar. Övladlarımıza İslam sevgisini verə biləcək şəxslər yalnız bizim özümüz ola bilərik. Amma onlar üzərində qatı hakimlik quraraq, onlara qışqıraraq və ya onlarla dost olmadan bunu edə bilmərik. Hər birimiz video oyunları oynamaqda ustalaşmalıyıq. İlk öncə onu qeyd etmək lazımdır ki, övladlarınıza video oyunlarını oynamağa icazə verirsinizsə, bu bir problemdir. Amma deyək ki, icazə verirsiniz, bu halda onlarla birlikdə oturub oynamağınız daha yaxşı olar. Evə gəldikdə xəbərləri izləmək elə də önəmli deyil, çünki siz bununla dünyanı dəyişdirməyəcəksiniz. Eşitməli olduğunuz önəmli şeyləri onsuz da gün ərzində eşidirsiniz. Bazarda səhmlər qalxıb və ya enib, bunun sizinlə nə əlaqəsi var axı? Siz heç səhmlərlə maraqlanmırsınız belə. Xəbərləri maşında, yolda oxuyun, evə gedərkən dinləyin. Evə gəlib televizor və ya xəbərləri izləməyin. Evə gəlin və övladlarınızla oynayın. Onlarla ev tapşırıqlarını edin, onlarla danışın və ya onları məscidə aparın. Bunları edin ki, övladlarınız da sizi sevsin. Bunu bilməliyik ki, əgər belə atalar, valideynlər olmasaq, əgər valideynlər bunları etməsələr, biz bu ümməti itirəcəyik, biz gələcək nəslimizi itirəcəyik. Çünki ailə münasibətləri və övladlar bu ümmətin özəyidir.